Hazırda Bakı şəhərindəki bütün dövlət uşaq bağçaları Nazirlər Kabineti yanında operativ qərargahın qərar və təlimatlarına uyğun, mövcud vəziyyət nəzərə alınmaqla və müvafiq sanitar gigiyenik normalara əməl etməklə fəaliyyət göstərir. Bunu real açıqlamasında Bakı Şəhər İcra Hakimiyyətinin şöbə müdürü Elmin İmanov söyləyib. Onun sözlərinə görə, bununla əlaqədar Bakı Şəhər İcra Hakimiyyətinin məktəbə qədər təhsil müəssisələri və uşaq evləri idarəsi tərəfindən müvafiq tədbirlər həyata keçirilir. Məktəbə qədər təhsil müəssisələri ilə bağlı ilkin olaraq verildi ki, dərslərin, yəni tədris dayandırılmaqla bağlı. Sonradan isə mütəxəssislərin yenidən götür-qoy etməsi ilə bağlı və belə bir qərara gəlindi ki, məktəbə qədər təhsil müəssisələrində tədris davam etdirilsin. Və bu cəmiyyətdə yaranan qeyri-müəyyənlik, anlaşılmazlıq mənə elə gəlir burdan qaynaqlanmışdı. Bu baxımdan indi artıq hər hansı bir problem yoxdur. Bugün məktəbə qədər tədris müəssisələrində təlim-tərbiyə prosesi mövcud epidemioloji vəziyyətə uyğun olaraq qaydalar çərçivəsində həyata keçirilir. Yəni hər hansı bir problem yoxdur. Bundan sonraki bəli qərarlar da yenə olduğu kimi operativ qərargahın verdiyi qərarlar və qoyduğu qaydalar əsasında davam etdiriləcək. Hal-hazırda yəni bağçalarla bağlı hər hansı bir problem yoxdur. Bağçalar öz fəaliyyətini davam etdirir. Əməkdaşların vaksinasiyası həyata keçirilir və bütün bu görülən işlər, atılan addımlar yenə deyirəm mövcud müəyyən olunmuş qayda və qərarlar əsasındadır.